Bizə zəfər yaşatdı, iki doğullarımız. Hər birini anırıq, minnətdarıq hamımız. Dəmir yumruq düşmənin mənfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. Yaşa vətən, çox yaşa. Yaraşır zəfər sənə, alqış, min kər alqış. Zəfəri bəxş edənə. Gənim olsun İncil həm Quran qoy coşub çağlasın ayğırsın duran Şuşa Zəngəzurun ürəyi qandır Qarabağ bizimdir Azərbaycandır Ey gəli arasın bax Naxçıvana qaynay qarışıq qoca cavana yol aldıq gedirik biz min civana Cəbrayıl Kərbəcərini qandır Qarabağ bizimdir Azərbaycandır Gördün gözümü Savaş istemirdik artık son andı Qarabağ bizimdir